Qala romanında tam təmirli 3 otaqlı evimiz çıxıb satışa. Çox səliqəli, səhmanlı evdir. Sabunçu rayonu Qala romanında yerləşir. Kəndin özündədir. Məhəlləsinə qədər asfalt. Asfalt yolun üstündə, işıqlandırma. Çox gözəl yerdə yerləşir, hündür yerdə. Qalın divar evdir, görürsüz. 3 otaqdan ibarətdir ümumilikdə. Tam təmirli, yaşayışlı evdir. Kommunallar qaydasındadır, hər biri. Sənədi bələdiyyədir. Otaqlarımız bu formada. Bir yataq otağı, belə bir balaca uşaq otağımız, səliqəli, səhmanlı. Və belə bir qonaq otağımız, oturma otağı. Hörmətli izləyicilər, nəzərinizə çatdırım ki, evimizin çöl tərəfdə kiçik bir həyət yanı sahəsi də var, evin qarşı hissəsində. Bura mətbəx hissəmiz. Yəni yolun o biri tərəfində də kiçik bir həyəti var, açıq formadadır yəni. Yerlər istipol, kombi sistemli evdir. Evin qarşısında da kiçik bir qladovkası mövcuddur. Şötçiklərin hamısı da qaydasındadır. Buyurub əlaqə saxlaya bilərsiniz. Xoş izləmələr.